18-ci əsrin axırları, 19-cu əsrin əvvəlləri qədim ticarət mərkəzi olan, sənətkarlıq mərkəzi olan Şəkimiz böyüməyə, inkişaf etməyə başladı. Elə ilk əvvəl bu məskunlaşma sənətkarların, dabbaqların əsasən çay qırağında, onların sənəti ilə əlaqədar çay qırağında məskunlaşması oldu. Bundan sonra bax gördüyünüz hal-hazırda Heydər Əliyev adına prospekt inkişaf eləməyə başladı. Nədənsə məhəllə sakinləri burada məskunlaşanda bax gördüyünüz bu məscidə Ağ Məscid. Bu yola isə Ağ Yol adı verdilər. Ağ Yol adı verdilər, zaman-zaman müxtəlif ünvanlarda oldu bu küçə. Şəki küçəsi, Nuxa küçəsi, Zakatala küçəsi. Bax, belə adlandırıldı. İnkişafla əlaqədar əvvəllər Şəki Qışlaq, Yuxarı Baş Məhəlləsi və Qala Məhəlləsindən ibarət olan Şəkimizin gözəl bir məhəlləsi, gözəl bir küçəsi yarandı. Bəylər Məhəlləsi, Calğalı Bulaq, Bağbanlar, Dabbaqlar, Şərbaqlar, bütün küçələr həmin baş küçənin, dəhlizin əhatəsində məskunlaşdı və sənətkarlıq, halvaçılıq, şərbaqlıq, bağbanlar, bütün bunlar bu küçənin məskunlaşmasına təkan verdilər və hal-hazırda Şəkimizin ən gözəl baş küçələrindən biri kimi həm gələn qonaqlar tərəfindən, həm də Şəki sakinlərinin tərəfindən ən çox sevilən küçələrdən biridir. Küçələr də insanlar kimidir. Küçələrin də yaddaşı var. Bax, mühüm tarixi əhəmiyyət daşıyan küçələrimizdən biri də qeyd elədik ki, hal-hazırda Heydər Əliyev prospekti kimi tanıdığımız və cəlbərisi olan küçələrimizdən biridir Şəkinin. Elə bil ki, bu küçə insanı cəlb edir. Elə bil ki, bu küçə keçmişlərdən nağıllar, əhvalatlar, dastanlar söylər insana. Ona görə də bu küçə ilə insan getdikcə zövq alır bu küçənin görünüşündən, bu küçənin əzəmətliyindən. Son dövrlər Şəkimizin inkişafı ilə əlaqədar bu küçəni də yenidən bərpa etmişlər. Şəkinin milli koloritinə uyğun görkəmdə indiki dövrümüzə gəlib çatmışdır. Qeyd elədik ki, tarixi bir küçədir. Hər evin, hər binanın, hər döngənin burada tarixi yaddaşı var. Bax, gördüyünüz həmin bu iki mərtəbəli gözəl Şəki memarlığı üslubunda tikilmiş bu gözəl binada vaxtı ilə Şəkillərin Radiozel adlandırdığı bu binada Şəki Radiosu fəaliyyət göstərmiş. Hər gün yarım saat efir vaxtı ilə Şəkimizdə olan yenilikləri, Şəkimizdə olan inkişafı, Şəkimizdə olan xəbərləri əhaliyə çatdırmışdır. Günü gündən gözəlləşən Şəkimizin tarixi bir küçələrindən biri olan, hal-hazırda ümummilli liderimiz Heydər Əliyevin adını daşıyan, bax gördüyünüz bu prospekt də gözəlləşir, inkişaf edir və hal-hazırda Şəkinin Qoxmuq kəndi və İnçə kəndi ərazilərinə qədər həmin prospekt uzanacaq və Şəkimizin ən əzəmətli, ən möhtəşəm küçələrindən biri olacaq. Hər birimizin bildiyi kimi, bələdiyyə seçkili bir orqandır. Vətəndaşlar seçkinin nəticəsini həvəslə gözləyir və sonuçda kimlərin seçilməsi və bu heyətin Şəki bələdiyyəsi üçün son 5 ildə hansı işləri görülməsi marağı ilə bələdiyyə ilə vətəndaş münasibətinin nə cür qurulması, hansı layihələr icra oluna bilər, ümumiyyətlə Şəki bələdiyyəsinin şəhərimizə verəcəyi hansı tövbələr ola bilər, belə suallarla yanaşırlar və bələdiyyə seçilən hər bir insanda bu məsuliyyətli işi, elə bilirəm ki, məsuliyyətini həm daşıyır, həm də hiss edir. Götürək belə, mən Şəki bələdiyyəsinin mavini kimi
bələdiyyəni nə cür görürəm, nə cür görmək istəyərəm? Suallar elə bizləri də kollektiv şəkildə, o cümlədən də fərdi olaraq məni çox düşündürür. Bir neçə layihələrdə iştirak edəndə, məsəl üçün deyək ki, Azərbaycanda göl balıqçılığının inkişafı. Burada Avropa ölkələrindən çoxlu sayda mütəxəssislər iştirak edəndə hər dəfə məndə maraq və sualım ondan ibarət olurdu ki, dünyada ən inkişaf eləmiş bu sahədə dövlət hansıdır və o öz işini nə cür qurub? O cümlədən də bələdiyyə. Mənim üçün həmişə maraqlı olub ki, bələdiyyələr digər inkişaf eləmiş ölkələrdə nə cür formalaşıb, onların strukturu nə cür qurulub? Misal üçün göstərə bilərəm ki, Türkiyədə bələdiyyə həmin şəhər üçün demək olar ki, hər yerdə əhatə olunmuş bir xidmətin sahibidir. Kənarda qalan elə bir xidmət yoxdur ki, bələdiyyə aid olmasın. Bu həm qürur vericidir, həm məsuliyyətlidir. Buna zaman lazımdır. Biz hələ də bir gün Azərbaycanda bələdiyyə institutunun formalaşması üçün qanunlar günbəgün işlənilir, hazırlanır, dəyişikliklər olunur. Bütün bunlar ondan ibarətdir ki, bələdiyyə qurumunun sabahı daha samballı olsun, daha rəngarəng xidməti əhaliyə göstərmə səviyyəsinə gəlib çatsın. O cümlədən də bugünkü günümüz, yəni bugünkü qanunvericiliklə, bugünkü bələdiyyənin maddi bazasını formalaşdırmaq üçün olan imkanlar daxilində bələdiyyə hansı işləri görür, hansı işləri görə bilər, hansı işlərdə daha aktivli olmalıdır. Bu mənim subyektiv fikrim olaraq məlumat vermək istəyərdim. Görmək istədiyim elə o Türkiyə versiyasında Azərbaycan bələdiyyələrini görmək istəyərdim. Yəni əhaliyə, sakinlərimizə daha çox xidmət göstərmək, onların ürəyində olan arzuların hər birinə qısa müddətdə çatması üçün bələdiyyənin şəraiti olması və s. və s. Bugün Şəki bələdiyyəsi 15 illik yığmış təcrübəsindən irəli gələn bir kollektivin, əksəriyyəti kollektivlə çalışır və əvvəlki dönəmlərdən fərqli olaraq çalışdığımız odur ki, bələdiyyənin ilk növbədə vətəndaş bələdiyyə münasibətində bir yenilik gətirək. Yəni vətəndaşlar burada gülərüz, verdiyimiz suallarına dolğun cavab almış olsunlar. Bütün bunlarla yanaşı, hər bir şəkili öz şəhərini bələdiyyənin hesabına çox abad görmək istəyir. Və onlar üçün təsəbbür belə bir formalaşır ki, bələdiyyə hər bir şeyə cavabdehlik daşıyır, operativ olmalıdır. Bütün dalan yollarından tutmuş şəhərimizin abadlaşmasında, xidmət sahələrində və digərlərdə seçilən bir qurum olmalıdır. Çünki seçkili orqandır. Hər kəs bu seçdiyi, verdiyi səsə görə bunu ürəyində arzu olaraq yaşadır. Və bu arzuların məsuliyyəti də bizlərin üstündə olduğuna görə çalışırıq ki, heç olmaq vətəndaş bunu hiss eləsin ki, bələdiyyənin bugünkü qanunverici əsasında maliyyə imkanları ona şərait yaratmasa da, amma bu istək içərimizdən gəlir. Yeni seçilmiş heyətin əsas çalışdığı bələdiyyənin maliyyə durumunun gələcək illər üçün formalaşması üçün mənbələrinin yaradılması. Bu mənbələr əsasən torpaq satışının üzərində qurulmasın. Onun yardımcı, xidmət təsərrüfatları və digər sahələr üzrə qurulsun ki, həm əhaliyə xidmət sahələri formalaşsın, həm bələdiyyənin özünün maliyyə mənbəsini möhkəmləndirəcək bir struktur olsun. Yəni, o torpaq satışından hissə-hissə, il-il azad olmuş olsun. Yəni, torpaq satışından daxil olmuş vəsait, əgər gələcək dövrün maliyyə mənbələrinə yönəlməsə, gələcəkdə bələdiyyənin fəaliyyətinin maliyyə mənbələri risk altında olar. Bunun üçün ki, ilk olaraq biz yardımcı təsərrüfatların hansılardan ibarət olmasını, hansı formada qurmağımızı reallaşdırmaq üçün müəyyən perspektiv planımızı hazırlamışıq. Onlardan ilk olaraq başladığımız, start verdiyimiz bu tinçilik təsərrüfatı, 4 hektarlıq bataqlıq bir ərazinin abadlaşdırılması, tinçilik kimi istifadə olunması, həmin tinçiliyini verəcəyi bizə tinçilər həm şəhərin abadlaşmasında, həm yaxın rayonlarda istifadə olunmasında və digər səbçilik. Çox müasir bir yanaşma ilə həmin təsərrüfatı yanaşırıq. İkinci istədiyimiz ixtisaslaşdırılmış avtomobil dayanacaqlarının formalaşdırılması üçün buna şəhərimizdə çox böyük ehtiyac var. Bunun üçün də ilkin addımlar atılmış. Elə bilirəm ki, zaman-zaman bu sahədə də əsaslı bələdiyyənin işləri göz qabağında olasıdır. Üçüncü sahə
bu ildə start veriləsidir. Bələdiyyə magazinlərinin yaradılması. Magazin deyəndə insanların gözündə yaranmasın ki, bu hansısa bir bəsit formatda olasıdır. Biz çalışdığımız odur ki, orada satılan malların çeşidi, keyfiyyəti və qiymətləri digər ticarət qurumlarına nisbətən daha fərqli olsun. İnsanlar bələdiyyənin öz vətəndaşına, öz sakininə daha ətraflı xidmət göstərilməsinin bir növ bariz nümunəsi, həm də bu bələdiyyə üçün əlavə bir gəlir sahəsi olaraq daimidir. Bizim şəhərdə kiçik də olsa mətbəyimiz yoxdur. Məsəl üçün, Şəkidə olan qəzetlərin əksəriyyəti demək olar ki, Mingəçevir və Bakı mətbəələrinin xidmətindən istifadə edir. Reklam şirkətinə böyük ehtiyac vardır. Şəhərimizin istər bayram ərəfəsində həmin reklam şirkətlərinin istifadə edilməsi və mütəmadi olaraq digər xidmətləri bu səpçidə yerinə yetirilməsi üçün bələdiyyənin nəzdində belə bir xidmətə də ehtiyac var. Və bu səpçili çoxlu saylı işlərimiz var ki, həm gələcəkdə şəhərimizin abadlaşmasına, yəni onun da bazası formalaşmalıdır. Həm xidmət nöqteyi nəzərindən hissə-hissə biz addım-addım bu istiqamətdə getməliyik. Və bu səbçili mən saatlarla danışsam, yəni şəhərimdə gələn arzularımı səsləndirmiş olsam, bu biraz uzun zaman sərfidir və buna da böyük maliyyə vəsaitləri tələb olunur. Biz kiçik maliyyə vəsaiti ilə böyük işlər görmək üçün, yəni çox oturuşmuş, düşünülmüş layihələrdən yapışmalıyıq. Ən arzuladığım layihələrdən biri də bələdiyyə şəhərciyidir. Bələdiyyə şəhərciyi, əgər bizə Allah qismət eləyərsə, Avropa ölkələrində ki, biz hansı ki hasarsız evlərin və onların bütün yaşlılığa qərq olunmuş, kiçik həcmli, amma imkanların hər biri yaşamaq üçün imkanların hər biri nəzərdə tutulmuş evlərin bələdiyyə qurumu tərəfindən inşa edilməsi, bələdiyyə tərəfindən onları vətəndaşa mülkiyyətinə satılması, bu bizim arzumuzdur. Həmin şəhərciyi 12 hektarlıq ərazidə layihə şəklində formalaşdırmışıq. Orada onun istirahət zonasından, ticarət şəbəkəsindən, idman meydançasından və yaşayış kompleksindən tutmuş, hər şey nəzərdə tutulub. Ancaq bunu bələdiyyənin nə vaxtsa maliyyə imkanları yol verici, onu deyə bilmərəm. Amma bu qurumun çalışdığı layihələrdən də biri budur. Bir də əsasən bizdə bugünlərim çatışmayan, elə bilirəm ki, həlli vacib məsələlərdən də biri yeni qəbirsandıq masivinin salınmasıdır. Bu qaçılmazdır. Bu günlərim vətəndaşlar tərəfindən qaldırmış məsələlərdən əsası da odur. Yenə də burada da müəyyən qədər müasirliyə və tələbata uyğun hərəkət edilməliyik. Bugün qəbirsandıqlardan çoxlu sayda şikayətlər daxil olur ki, insanlar ən doğmasını itirir və onun yaxınlığında bir neçə nəfərin də gələcəkdə itirə biləcəyini ehtiyat edərək onun yanında yeri zəbt eləmiş formatda saxlayırlar. Bu gəlib biraz uyğun olmayan, yəni qazilik tərəfindən də bizə çoxlu sayda bu diqqətimizə məlumatlar çatdırırlar ki, bu şeydə bələdiyyə bu işlərdə daha yaxından iştirak eləsin. Bildiyiniz kimi qəbirsandıqların torpaq ərazisi də bələdiyyərə aid olduğundan bugünlərin qazilin də bizlə bircə fəaliyyətində bələdiyyənin öhdəsində həmin işlərin də nəzərdə saxlanması düşür. Bunun üçün də ağası qəbirsandığı var ki, bizdə 104-cü kvartal deyilər. 104-cü kvartalda 10 hektarlıq bir ərazi, əvvəllər də bu qəbirsandığı olmuş, 100 il bundan qabaq, onun yenidən təyinatına görə istifadəsidir. Bunun üçün də bələdiyyə müasir standartlarda, yəni ki, qəbirdaşlarının eyni formatda olmasından tutmuş, yaşlılığa qərq olunması və xidmətin də qəbirsandığın əməkdaşları tərəfindən göstərilməsi formatı ilə təşkilləməyə niyyətliyik. Xeyrisindən qismət olsun. Və bir də belə bir şey deyim ki, şəhərimizdə mövcud olan qəbirsandıqların hansına yaxınlaşsan, burada Allah ölənlərin hər birinə rəhmət eləsin. Negativ hallarda rastlaşırsan ki, qəbrin biri çox üzr istəyirəm, baxımsız, biri baxımlı, biri dəbdəbəli, biri dəbdəbəsiz. Məsələn, Avropa ölkələrinə və Türkiyənin özünə də getsin, burada elə bir ki, eyni formatda olanda daha gözəl görsən və insanlar da öz doğmalarını ziyarət edəndə ora qorxunç məzarlıq kimi yox. Yəni, aura dəyişilmədi. İnsanlar ora elə bilə bağ-bağçalı bir yerə getməlidir və doğmaları ilə dua edəndə, həm söhbət edəndə bir gözəl bir məkanı xatırladan bir yerdə. Yəni, bələdiyyənin layihələrindən də biri budur. Elə başa düşürəm ki, bu 5 illiyə qismət olmasa da bizim gələcək nəsil üçün bir iz qoymalıyıq ki, şəhər bələdiyyəsinin
gələcəkdə görmək istədiyi işlərin davamçısı kimi olsun. Ən sonunda bələdiyyənin həm maliyyə durumu formalaşmalıdır, həm bələdiyyə şəhərimizin abadlaşmasında, onun iqtisadi dirçəlişində əsaslı işlər görən bir qurum kimi görünməlidir. Əlbəttə, bunun üçün, yenə deyirəm, ilk öncə bələdiyyə ilə vətəndaş münasibəti qurulmalıdır. Hansı ki, bugünlərim o ərəfə deyir. Çünki bələdiyyə vergiləri vətəndaş tərəfindən vaxtı-vaxtında ödənilməzsə, orada bicanəliyə yol verilərsə, bələdiyyənin qaldırdığı məsələlərə bicanəlik olarsa, elə bilirəm ki, bələdiyyə nə qədər çalışsa da, bu götürdüyü layihələrin icrasının öhdəsindən gəlməkdə çox zorluq çəkər. Biz çalışdığımız odur ki, torpaqların satışı satılsa da, ondan əldə edilmiş vəsait bələdiyyənin gələcəyinə yönəldilsin. Əvvəlcə maliyyə durumu formalaşdırmalıyıq, ondan sonra digər işlər haqqında dərindən düşünmək olar. Arzularımdan da biri, çıxışımın əvvəlində səsləndirdiyim kimi, bələdiyyələrin Türkiyə versiyasında formalaşmasıdır ki, bütün xidmət təşkilatları bələdiyyədə birləşməlidir. Mən elə başa düşürəm ki, bu gec-tez olmalıdır. Xidmət təşkilatlarının rəhbərləri inciməsinlər. Yəni, onsuz da onlar həmin qurumda rəhbərlik etsələr də, orada əziyyət çəksələr də, böyük nailiyyətlər əldə etsələr də, bu qurum dövlət sektorundan çıxıb bələdiyyədə birləşməlidir. İstər kommunal təsərrüfatı, istər su təsərrüfatı, istər yaşıllıq, istər abadlıq, istər daxili yolların salınması, yol istismar idarəsinin nəzdində olan qurum və s. çoxlu sayılı bu xidmət təşkilatları var ki, bunların hər biri bələdiyyədə cəmləşməlidir. Turizm Nazirinin yeri şöbəsindən tutmuş, hər bir şey bələdiyyənin nəqliyyat, çoxlu sayda bu xidmət təşkilatları var ki, bunların hər biri bələdiyyə qurumunun altında fəaliyyət göstərməlidir. Elə bilirəm, bu mənim arzum deyil, bu sabahın reallığıdır. Bu reallıq da hər birimizin köməyi ilə, dəstəyi ilə, yəni ki, əmələ gələr. Mən elə başa düşürəm ki, bu qaldırdığım məsələlər, bu səsləndirdiyim məsələlər Azərbaycanda fəaliyyət göstərən bütün bələdiyyələrə şamil olunur, bütün bələdiyyələrə aiddir. Hər bir yeni seçilmiş heyət istəyir ki, sonrakı heyətə daha işgüzarlığını nümayiş etdirsin, öz sakinlərinə bu qurumun seçimində yanılmadıqlarını sübut eləsin. Və biz də o qurumlardan biliyoruz ki, çalışırıq ki, bu 5 il müddətində Şəki Bələdiyyəsi öz vətəndaşının seçimində yanılmadığını sübut etmək üçün çoxlu sayılı layihələri icra eləsin. Elə bilirəm, bunun üçün də həm imkanımız var, həm də buna nail olmaq üçün Allah-u Teala'nın bir qisməti olar inşallah.